Hər vaxtınız xeyir olsun, əziz dostlar. Bugünkü videomuzda mən sizə danışacağım ingilis dili öyrənərkən sözlərin tələffüzündən tutmuş, onun intonasiyası, vurğu, heca məsələləri və s. barədə. Çünki dostlar, bilirsiniz ki, bu vurğuladığım məqamlar, yəni tələffüz, intonasiya, vurğu, heca dilin melodiyaları adlanır. Çünki, məsələn, dünyada nə qədər dil varsa, onların fərqli-fərqli intonasiyaları var. Sən eyni cümləni Azərbaycan dilində deməklə ingilis dili demək arasında fərqli-fərqli fərqlər, necə deyərlər, mövcuddur. Amma bir də məsələ var ki, dostlar, insan əgər çox kiçik yaşlarından, əgər o hal-hazırda öyrənmək istədiyi dilin əhatəsində yaşamırsa, həqiqətən də çox çətindir, bax, o intonasiya, tələffüz məsələlərini tamı-tamına mənimsəmək. Amma fikir verin, dəfələrlə buna görmüşəm ki, Azərbaycanlı hətta bir balaca bir uşaq 5-6 yaşında televizorda və yaxud da ki, Netflix-də oturur, cizgi filminə baxır. İnanın ki, çox yox. Bir 6 aydan 1 ilə qədər o qədər qulağı asır ki, danışarkən çox qəşəng danışır. Yəni, söhbət danışarkən qurduğu cümlələrdən söhbət etmirəm. Yəni, o intonasiya məsələlərinə söhbət edirəm, tələffüz məsələlərinə. Amma məsələn, bizim yaşımızda olan bir insan ingilis dilini öyrənir, o effekt çıxmır ortaya. Bu təbiidir əslində, dostlar. Bunu mən niyə görə deyirəm? Təbii ki, könül istərdi ki, biz də elə tamı-tamına ingilislər kimi o aksent, o tələffüz qaydalarında danışaq. Amma bəzən bu mümkün olmur həqiqətən. Mən xatırlayıram İngiltərədə oxuduğum illərdə, orada mənim bir çox professorlarım var idi və onlardan ən azı yarısı fərqli-fərqli millətlərin nümayəndələri idi. İspan var idi, İtalyan var idi. Baxmayaraq ki, 20 ildir Londonda yaşayırdılar, amma onlar danışarkən aksentləri çox sezilirdi, bilinir dostlar. Amma heç kim onlara bunu, necə deyərlər, bir mənfi cəhət kimi tutmurdu. Adam professor idi zaten, özü də o cür universitetlərdə. Bunu deməkdə məqsədi nədir, dostlar? Başa düşürəm, bizdə də biraz bu məktəb sistemindən tutmuş bu, necə də, kurslara qədər belə bir təəssürat yaranıb ki, sən xarici də danışanda görək tamı-tamına eyni danışasan. Zəkən bu mümkün olmur. Amma bu, biz özümüzü, bax, belə utandırmağımız, səhvlərdən qorxub danışmamağımız gətirib çıxardır bizi çox, necə deyərlər, komplekslər içərisində yaşamağa. Və bununla da dil də belə şeyləri sevmir. Dil səhv edilə-edilə öyrənilən bir bacarıqdır. Mükəmməliyyətçi bir bacarıq deyil, dostlar. Ona görə də diqqət eləməli ki, dostlar, danışın sadəcə. Eyb etməz, səhv edin. Bu günləri mən açıqca həmişə bunu deyirəm ki, mən özüm belə danışanda ki, ingilis dili videolarım sizin qarşınızdadır. Mən bunun fərqindəyim ki, tamamilə ingilisin aksenti şəklində danışmıram. Bəlkə ondan çox uzağım. Amma bir şey bilirəm ki, mən səlis ingilisində danışıram, fikirlərimi ifadə edirəm, uzun illər elə xaricdə də yaşamışam. Bugün də ingilis dilində istər şəxsi, istər kariyer həyatımda rahatcanı istifadə edib yaşayıram. Yəni, ingilis dili mənim üçün zaten bilirsiniz, yəni, oxuduğum kitablardan tutmuş, baxdığım filmlər, hər şey mənim üçün bu dəqiqə ingilis dilindən. Ona görə dostlar, yəni, qısacası deyim ki, çəkinməyin. Hətta sözləri səhv tələffüz etsəniz də, intonasiyanız səhv olsa, demirəm yəni səhv üzərində qalın. Yeri gəlmişəm, bunu düzəltməyin yeganə yolu da dinləmədir, dostlar. Oxuyaraq siz tələffüz düzəldə bilmərsiniz. Siz oxuyaraq hansısa bir sözü necə deyərlər, hansı vurğu ilə dediyini bilə bilmərsiniz. Ona görə çoxlu-çoxlu dinləməkdir, dostlar. Zamanla artıq, necə deyərlər, o dilin melodiyası artıq sizin şuur altınıza işləyəcək. Və zamanla artıq müqayisə edin, hər 6 aydan bir görəcəksiniz ki, kifayət qədər artıq inkişaf edmiş. Amma heç bir halda, yenə deyirəm, belə bir fikir olmasınız ki, beynində 100% bilməmiş, mükəmməl bilməmiş mən dili danışmayacağım. Xeyr, dostlar, mükəmməlçilik mövcud deyil, ideal insan yoxdur. İnsan səhvləri və düzləri ilə öyrənir və indi hərə də özü üçün mükəmməldir, belə deyir. Hər birinizə uğurlar arzulayıram, dostlar, sağ olun.